bərabal gündədir buralıq. Su basıb. Şəhərin düzü mərkəzi, polis arası burada, vankamat burada. Baxmırlar, bizim küçüyə baxmırlar ümumiyyətlə. Kanalımıza müraciət edən Şirvan şəhər sakini bildirir ki, yolun kənarında su borusunun tez-tez partlaması nəticəsində evinin önünə yaxın hissələr su altında qalır. Və buna görə də həm yol keçilməz vəziyyətə düşür, həm də qamışlıq yaranaraq xoşa gəlməz görüntü əmələ gətirir. Şikayətçi əlavə edir ki, məsələ ilə bağlı aidiyyatı qurumlara müraciət etsə də, su borusu illərdir istifadə olunmasına baxmayaraq dəyişdirilmir və növbəti dəfə başqa yerdən partlayaraq yenə eyni vəziyyəti yaradır. Şikayətçi kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək bu məsələnin diqqətə alınmasını, araşdırılıb həll olunmasını xahiş edir. Şirvan şəhərin mərkəzində dövlət qurumlarının su idarəsi. Mənim şikayətimə heç bir əməl qoymur. Evimin qabağı belə bir bərbad hala salıblar. Dəfələrlə 10 ildir ki bu evi tikmişəm, 10 ildir ki bu evi tikmişəm, 10 ildə bəlkə 20-25 dəfə gəliblər. Su turbası, çürük su turbasına yaranan cüyü vırırlar, gedirlər. Belə bir hala gəlib evimin qabağı, şikayət deyirlər, deyirlər baxarıq, baxarıq. Heç kim gəlib baxmır. Müdürün yanında girirük, su dərəsi müdürün yanına girirük. Bizi qəbul eləmir. Həm qəza işçilərinə yönəlir bu işi. Su turbası da su bıraxdığından buralı qamışlığı basıb, zibilliyi basıb buranı. Mən dərdimi kimə deyim bilmirəm. 155-ə də zəng edirəm, oradan su idarəsinə zəng edirlər. Su idarəsi də burada belə bizi başımıza alladır. Qazırlar, tökürlər, nə evimə gedə bilirəm, nə maşın sürə bilirəm, nə piyada gedə bilirəm. Xahiş edəm bu dövlət qurumlarına bu şikayətimə baxsınlar. Qamışdır, otdır, hamısı bu sirkəb sulardan əmələ gəlir.